20 illik fəaliyyəti ərzində möhtərəm cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmiz bütün sahələr üzrə misilsiz nailiyyətlər əldə edib. Bugün Azərbaycan beynəlxalq aləmdə sayılan, seçilən ölkələrdən biridir. Regional və qlobal miqyasda imzası qədər sözü ilə seçilən bir ölkədir. Azərbaycan məhdud sayda kosmik dövlətlər sırasında olan bir ölkədir. Möhtərəm cənab İlham Əliyev verdiyi bütün sözlərə tam əməl etmiş. Onun uğurlu siyasətinin mərkəzində hər zaman Azərbaycan vətəndaşı dayanmışdır. Ən əsası isə xalqının ən ümidə olan arzusuna çatdırmışdır. İşğal altında olan torpaqlarımız azad olunmuş və bugün Azərbaycan bayrağı bütün ərazilərimizdə dalğalanır. 30 illik məcburi köçkün və qaçqın həyatı yaşamış insanlar böyük qürur və sevinç hissi ilə öz ata-baba yurtlarına qayıdış edirlər. Məhz bunun hamısının arxasında ölkə prezidentinin apardığı uğurlu siyasətdir. Mən əminəm ki, 7 fevral tarixində hər bir Azərbaycanlı gəlbən sevdiyi namizədə İlham Əliyevə səs verəcək.